Mən bir dəfə demişəm, ömrümün sonuna qədər də o bir dəfə dediyimin üstündə varam. Azərbaycan demişəm, sonuna qədər də Azərbaycan deyəcəyəm. Türk demişəm, sonuna qədər də Türk deyəcəyəm və bu ikisini də bir-birindən ayırmaq istəyənlərə də yox demişəm, sonuna qədər də yox deyəcəyəm. Olubdur da ki, dostlar, soydaşlar bilirlər ki, gəliblər deyiblər ki, bəziləri deyiblər ki, Türkü qırağa qoyaq, elə fəqət Azərbaycan deyək. Bəziləri gəliblər deyiblər ki, Azərbaycanı qırağa qoyaq, sadəcə Türk deyək. Bəziləri gəlib deyiblər ki, Türk İran türkü deyək və biz bu günə qədər əməl kərdələrimiz rekord olub, dəyərli soydaşlar. Yəni Clubhouse-dakı bütün danışıqlarım durur, YouTube-dakı, Instagram-dakı fəaliyyətlərimiz durur. Azərbaycan mərkəzli, Azərbaycan Türk mərkəzli bir dövlətçilik üçün mübarizəmiz davam edib bu günə qədər, davam etməkdədir və bu yalan iftiralar bizə təzəliyi yoxdur və bizi yolumuzdan da yayındıra bilməyib. Düşmən də bir iş görə bilməyib, özünü dost qılıfında göstərən düşmənlər də bir iş görə bilməyib və Kürşad Ağdərəli də vardı. Güney Azərbaycan səsi də davam edir yoluna və davam edəcəkdir.